Aparıcı Xoşqədəm Hidayət qızı sosial media hesabında həyat yoldaşı və baldızı tərəfindən döyülən qadının görüntülərini paylaşıb. Aparıcı paylaşımında bunları yazıb. Bu dəfə baldız döyüb. Anası öldükdən sonra bu üç uşaqlı ana tək əri tərəfindən yox, baldızı tərəfindən belə amansızlıqla döyülüb. Hadisə dünən baş verib. Uşaqların gözü önündə ana bu hala salınıb. Və bu birinci dəfə deyil. Bu qadın dəfələrlə əri və ailəsi tərəfindən döyülüb. Hətta qarnındakı uşağı belə öldürüblər. Ailə bu görüntüləri mənə atıb, kömək et deyir. Necə kömək edim? Zəif bir qadını öz bacısına döydürən, ərə nə deyim? Əlimdə imkanım olsa qadına, uşağa əl qaldıranları ömürlük həbs atdırardım. Allah bəlanızı versin. Qadının düşməni qadınmış. Belə olduğuna bir daha əmin oldum. Ayıb olsun. İnşallah polis bu qadını, bu hala salan baldızı layiq olduğu yerə göndərər. Qeyd edim ki, xanımın ailəsi illər öncə Tacikistandan köçüb, Azərbaycana gəlib. Yəni, qərib bir qadını bu hala salan cəhənnəmlikdir. Dev qırıb digə demə. Tələs. Sən uşaqlarını yoxdursun. Ərin. Uşaqlar.